Dövlət Turizm Agentliyi tərəfindən işğaldan azad edilən Zəngilanın gəzməli görməli yerləri haqqında tanıtım video çarxı hazırlanıb. Çarxda Zəngilanın gəzməli görməli yerləri, o cümlədən 14-cü əsrdə inşa edilən 8 güşəli prizmadan ibarət Məmməd Bəyli türbəsi, 12-ci əsrə aid edilən qədim Şərifan şəhərinin qalıqları, Ağbiz kəndində yerləşən eyni adı tarixi bulaq, xalq qəhrəmanı Koroğlunun adı ilə hallandırılan ağ rəngli daş, rayonun Babalı kəndində yerləşən Alban kilsəsi və 1974-cü ildə 107 hektar ərazidə əsasən nadir təbii çinar meşəliyini qorumaq məqsədi ilə yaradılan Bəsitçay qoruğu haqqında məlumatlar təqdim olunur. Qeyd edək ki, agentlik tərəfindən bundan əvvəl erməni işğalından azad edilən Qubadlının gəzməli görməli yerləri haqqında video çarx təqdim olunub. Layihə çərçivəsində digər azad edilən torpaqlarımızın da turizm potensialını əks etdirən bu növ video çarxlarının hazırlanması nəzərdə tutulub. Hələ belə video çarxlar çox olacaq.